Müəllim, bəzi iftar süfrələrində xüsusi yemək çeşidləri və israfçılığa şahid oluruq, hansı ki, bu artıq həddi keçir. Və bildiyimiz kimi çox vaxt iftardan sonra çox yemək israf olur və atılır. Bu haqqda nə deyə bilərsiniz? Gözəl sualdır əslində. Doğrudan da razıyam ki, həqiqətən də çox israfçılıq halları baş verir və bunu müsəlmanlar çalışmalıdırlar ki, nizamlasınlar. İlk öncə Uca Allahın bu ayəsini xatırlamalıyıq. وَكُلُوا وَاشْرَبُوا وَلَا تُسْرِفُوا إِنَّهُ لَا يُحِبُّ الْمُسْرِفِينَ. Uca Allah buyurur ki, yeyin, için, israf etməyin. Həqiqətən də Allah israf edənləri sevməz. Və bu ayədən biz hansı faydanı götürürük? Yəni, ye, iç, israf eləmə. Yəni, yeməyi hazırlayanda elə hazırla ki, qonaqlara kifayət qədər olsun. Çoxlu süfrəyə, yəni 2 çeşid, 3 çeşid, 4 çeşid yemək qoymaqda bir problem yoxdur. Əgər o insanları vitaminli qidalarla təmin etmək məqsədi ilədirsə, inşallah ki, bu bir neçə çeşid yeməkdə problem yoxdur. Amma sən orada 10 çeşid, 15 çeşid, 20 çeşid süfrəyə qidalar qoyanda artıq bu israfçılığa girə bilər. Və çox hallarda girir. Lakin bir məsələ də var ki, biz, yəni insanları, xüsusən də qonaqpərvərliklə tanınan xalqımızı düşünürlər ki, mən qonağın qarşısında xəcalətli olmayım, qoy ona ən yaxşı şəkildə ikram edeyim, qonağa daha yaxşı hörmətdən sahib bunu eləməyi. Ona görə də mən dedim, israfçılıqla bəli, razıyam müəyyən qədər. Amma riyakarlıqda ittiham eləmək bir qədər ağırdır və bunu demək bir qədər cəsarət istəyir və daha düzünü Allah bilir, bəli.